Eşad Abdullayev var topu. Yanında Beşiktaş Topaskır Gelli Ligası'nda da futbolunda Gabo'a kaydaları esasen spreyden istifade olunur. Hakimler standart vaziyetler zamanı spreyden istifade edirlər. Topun yanına ve canlı Settin önüne çekildi. Sprey vasitəsilə Muxayir Eşad Abdullayev yerinə yetirəcək. Eşad Abdullayev birbaşa topu kapıya göndərir. Saşa Stamenkovic. İkinci zərbə və top qapıdan keçir. Azal hesabı açdı. Azal hesabı açır görüşün 26-cı dəqiqəsində. Mbongo. Mbongo dəqiq zərbənin müəllifidir. Freddy Mbongo 26-cı dəqiqədə Neftçi öz qapısında gol gördü. Və təbii ki, qolda Rəşad Abdullayevin payı çox böyükdü. Çünki zərbəni məhz o yerinə yetirdi. Neftçinin müdafiəçiləri Stamenkovic topu toxunduqdan sonra uzaqlaşdıra bilmədilər topu. Heç cür uzaqlaşdıra bilmədilər. İzləyirik təkrarını. Stamenkovic topu uzaqlaşdırmağa çalışdı. Topu qaytardı. Elvin Yunuszadə burada topu uzaqlaşdırmaq istəyərkən artıq Mbongo topa zərbə vurdu və Stamenkovic de bu zərbənin qarşısını ala bilmədi. 1-0 Azal önə keçir görüşün 26-cı dəqiqəsində. Bəli, bundan sonra artıq biz meydanda daha maraqlı anlar izləyə biləcəyik. Azal hesabı açdı. Neftçiyev bir rəqibini keçir. Cinahla oynayır. Emin Mehdiyev qapı qarşısına ötürmə. Neftçinin futbolçuları topa çata bilmədilər və 11 metrlik cərimə zərbəsi. Əllə oyun. Hakim penalti təyin edir Azal komandasının qapısına. Emin Mehdiyev ötürmə verir. Və bu epizodda Seymur Əsədov, gənc futbolçu əlbəttə ki, müəyyən qədər təcrübəsizliklə var. İki növbədə yenə də futbolçunun əllə oynadığını görürük. Daha yaxın rakursdan izlədik, daha yaxşı rakursdan izlədik və Neftçi hesabı bərabərləşdirməyə çox yaxındır. Canales arasını verəcək. Bütün oyuncuların geriyə çəkilməsini istəyir. Cərimə meydançası xətti kənarında olmalarını istəyir. Elvin Əskərov tərəddüdsüz penaltini təyin etdi. Canales işarə verilir. Canales, Canales və gol! Neftçi hesabı bərabərləşdirir. Qarşılaşmanın 68-ci dəqiqəsində hesab 1-1 oldu. Azal Neftçi görüşündə. Qolun müəllifi Nicolas Canales. Çox ustalıqla yerinə yetirdi 11 metrlik cərimə zərbəsini və Namaşko digər istiqamətə tullandı. Canales isə topu tamamilə başqa bir istiqamətə göndərdi. Fikir verin. Biz 9-luğa və 68-ci dəqiqədə hesab bərabərləşdi. Çox təqdirə layiq olması bir haldır. Oyundan kənar vəziyyət yoxdur. Azalın təhlükəli hücumu. Nicat Qurbanov. Nicat Qurbanov ötürməsini etdi. Mbongo. Mbongo və gol! Azal ikinci golu vurur son dəqiqələrdə. Freddy Mbongo oyunun qəhrəmanı olur. Gözlənilməz bir olay artırma dəqiqələrində. Mbongo Neftçinin bütün ümidlərini alt-üst etdi. Bərabərlik ümidləri də alt-üst etdi. Və Nicat Qurbanov. Nicat Qurbanov ötürməni edən futbolçu müqavili ilə Neftçiyə məxsus olan oyunçu məhsuldan ötürmə ilə yadda qaldı. İki qol müəllifi olan Mbongo bugün Neftçini tək başına vurduğu bu qollarla məyus edir. 90 üstə gəl birinci də.